Bugün Hasil MMC tərəfindən aldadılan 279 vətəndaşdan bəziləri Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin önünə toplaşıblar. Onlar öz haqlarını tələb edirlər. Saat 13-ün bunlardan nümayəndə heyətləri içəridədir, danışığa gediblər və o tikinti təşkilatlarından bir neçəsinin rəhbərlərini bura çağırıblar. İndi bir neçə dəqiqədən sonra yəqin ki, səbəblər bəlli olacaq və hansı addımlar atılacaq, onlar bilinəcəkdir. 2008-ci ildə biz yazılmışıq birlik MTK-ya, artıq 4 ildən sonra bilmişik ki, bu evi bir mənzili bir neçə adama satıblar. Sonradan da ki, su doldu, nəsə, indi bizə Xırdalanda ev verdilər. O ev 4 ildə artıq tikilmir, gözləməkdən yorulmuşuq. Bu məmurlar, mənim başım çıxmır ki, bu oğrulara, dəyəduzlara niyə görə yiyəlik eləyirlər, arxalıq eləyirlər. Artıq hiss olunur ki, Korrupsiya İdarəsində nəsə mehribanlaşma var. Hər dəfə söz deyirlər, başqa yerlərdən də şəxsən mənə təzyiqlər olunur, telefonuma zənglər gəlir, hədələyirlər. Ancaq mən heç nəyə baxmayaraq, heç nədən qorxmuram, yəni haqqımı tələb eləyəcəm axıra qədər. Və sizə söz verirəm ki, bu axırıncı görüşümdür burada. Yəqin ki, insanları məcburiyyət qarşısında qoyurlar ki, ya canımıza qəsd eləyək, yenə də deyirəm, ya da vətəndaşlıqda imtina eləyək. Yəni, çox güman ki, bunlardan ikisini bu yaxın günlərdə mən eləyəcəm. Yəni, heç bir şeydən qorxmuram. Yəni, kariyerama da son qoymağa hazıram. Əslində, 1200 Azərbaycanlı vətəndaşını tulluyublar bayraq. Bir adın Həci qoyur, başqa yerdə atır. Bir adın kimisə qohumu qoyur, Məhərrəmovlar, başqa yerdə atırlar. Cəmaat da yaşlı adamlar, cavan adamlar hüququnu tələb eləyə bilmir. Amma mən Azərbaycan vətəndaşıyam, hüququmu da Avropada da lazım gəlsə tələb eləyəcəm. Əskərova Sevda 10 il bundan qabaq 38 min dollar pul ödəmişdi ev almağa. Elmanın özünə, Çingiz var idi, orada öldü. İndi neçə il keçib, 5 il bundan qabaq Nazim çağırdı mənə otağına. Dedi ki, gəl qol çək ki, 7 ay müddətində sənə mən buradan evi verəcəm. 7 aydan sonra gəlin pulunuzu ya da evinizi götürün. Mənə qol çək dedi. Bir də bir maraqlıdır ki, bizi çağırdılar harasa, dilimizdən kağız aldılar ki, bax, güya ki biz şikayətçi deyilik. Mənə bax, bu maraqlıdır. Dedim ki, yazmıram. Dedi ki, yox, əgər sən yazsan, qol çəkməsən, sənə elə bir ki, ev düşməyəcək də. Yəni, o tutulsa, Elman sənin evini kim verəcək? Yaz ki, şikayətim yoxdur. Mən qol çəkdim, inandım ki, hə, şikayətçi deyiləm. Və mənə bir dənə bu oldu. Mən Məmmədova Raya Məmməd qızı, incə qəbuldan çıxdım. Bizi çox belə ürəkləndirici söz verdilər ki, Adil bəy gələcək, birinci günü gələcək. Ora, yəni Xırdalan 39-da, bəlkə sizə də müraciət elədim, siz də gələrsiniz. Yəni, özü öhdəlik götürəcək bizim vasitəmizlə, yəni biz də orada iştirak eləyəcək. Adil böyük qardaşıdır. Adil Tağıyev Elmanın böyük qardaşıdır, yəni onların krişasıdır. Kamran müəllimin iştirakinlə, müstəntiqlərin iştirakinlə, tək yox. Müstəntiqlərin iştirakinlə orada müqavilə bağlanacaq, yəni Kamran müəllimin özünün şəxsin iştirakinlə müqavilə bağlanacaq. Yəni, tikintiyə başlanacaq. Biz öz bildiyimizi indiyənə kimi bilmişik. Heç vaxtda bu idarədən o cür ürək açan söz eşitməmişəm. Şəxsən mən. Bu dediyimizin əksinə əgər olarsa, biz xarici qurumlara gedirik hamımız. Azərbaycan vətəndaşlığına atırıq hamımız. Və yaxud da çıxırıq səfirliklərə. Xarici səfirliklər. Ancaq bizim yolumuz xarici səfirliklər. Ona görə ki, bizi Azərbaycanda azərbaycanlı kimi qəbul eləmirlərsə, bizim sözümüzü eşitmirlərsə, bizim hüquqlarımızı ümumilikcə 279 sakinin hüququnu qoruyan yoxdursa, biz əlbəttə xarici qurumlara getməliyik. Azərbaycan vətəndaşlığını imtina eləyirik, gedirik xarici qurumlara. Əvvəla çox sağ olun ki, bunu işıqlandırırsınız. İndi bizi qəbul elədilər, hardasa ümid verdilər ki, birinci gün üçün yaxşı olmalıdır, amma mən yenə şəxsi fikrimi deyəcəm. Əgər Korrupsiya İdarəsi hər hansı bir dələduzu bugün bura çağıra bilmirsə və yaxud da ki, həmin dələduz bugün nəsə bəhanələr eləyib bura gələ bilmirsə, mən elə gəlir ki, bu ümumiyyətlə yaxşı nəticə deyil. Bəli, Elman Tağıyev şəxsən biz xanımlara qayıtdı, dedi ki, siz bazardan gedib kartof soğan alırsınız. Biz də belə baxırıq ki, bəli, kartof soğanı qadın alıb. Qayıtı dedi ki, mən də sizin hakimimiz, Noruz müəllimi kartof soğan əvəzində pulundan almışam. Və həmin gündən sonra mən Noruz müəllim, şəxsən mən məlahəti, məhkəmədən qovdu çölə, bir daha məni məhkəməyə buraxmadı. Mənim məhkəmə girişim qadağan olundu. Mən bunu şəxsən məhkəmədə bütün sakinlərin gözünün qarşısında durub Noruz müəllimə dedim.
Dedim, mənim oğlum əsgərdir, mənim uşaqlarım 5-ci, 6-cı sinifdə oxurdu. Mən Hayan MMC-dən alanda evi, 2006-cı ildə almışam. Sonra mənə 2009-cu ildə Xəmsə MMC-yə göndərdilər. 2011-ci ildə də məni Hasil MMC-yə. 10 il tamam oldu aprel ayında, bu 11-ci ilə keçib. Mənim 22.234 manatım, nə pulum verilir, nə evim verilir. Bir çox kanallara müraciət edirik. Elə ki, Azərbaycanda bütün kanallara müraciət olunub, məktub şəklində, telefon, zəng şəklində müraciət olunub. Əsas da ki, ümidimiz belə idi ki, ASTV ilə ictimai televiziya gəlib çəkməli idi bunları. Yəni ki, ANS gəlib bir-iki dəfə çəkib, ATV bir-iki dəfə çəkib, Xəzər çəkib. Yəni ki, ictimai telekanalla, ASTV telekanalla gəlib çəkməyib ümumiyyətlə. Bunlar da ki, büdcədən maliyyələşir. Yəni, büdcədən maliyyələşən telekanallar Azərbaycanın vətəndaşının ödədiyi vergi əsasında formalaşır. Bunlar Azərbaycan vətəndaşının qayğısına qalmırlarsa, onda niyə bu kanallar fəaliyyət göstərir? Mənim sözüm o ASTV və İctimai telekanalların rəhbərliyinədir ki, yəni ki, bu insanların qayğısına az da olsa, sonrasında arada bir qalmaq lazımdır. Yəni ki, bu pulu siz boş yerə yiyirsiniz. Gedib Almaniyanın problemləri çəkməkdənsə, gəlin Azərbaycandakı problemləri çəkin.